Salam, mən Rizvan Bağırlı, Kod Akademinin qrafik və web dizayn proqramı üzrə müəllimi, eyni zamanda Akademiyanın art direktoruyam. İyun ayının 16-sı Bakı Gənclər Mərkəzində keçiriləcək Azərbaycan Dizayn Summitində spikerlərdən biri də mən olacağım. Mövzu isə UX Design. UX Design nədir? İstifadəçinin interfeys üzərindəki fəaliyyəti, təcrübəsi, niyə bu qədər ön plana çıxıb? User interfeys tərtibatı ilə məşğul olan dizaynerlərimiz hansı tipik UX Design səhvləri buraxırlar? Bu və bu kimi digər mövzuları Summitdə gəlin birgə müzakirə edək. İnanın, çox maraqlı olacaq.